Salam dostlar. Bu gün yenidən son zamanlar gələn ən çox suallara nəzər alıb 2 suala ətraflı şəkildə cavab verəcəm. Birinci sual ondan ibarətdir ki, Rohan müəllim, dinləmə edərkən alt yazının olması şərtdirmi? Alt yazısız mən dinləyərsə, indi başa düşməsəm də, bir müddətdən sonra başa düşəcəyəm də bunu. Dostlar, belə bir şey yoxdur. Yəni ümumiyyətlə mən həmişə demişəm ki, Başa düşmədiyiniz bir şeyə dinləmənin faydası yoxdur. Gəlin məşhur dilçi alim Steven Krashenə istinad edək. Steven Krashenin input output teoriyasını artıq mən sizə izah etmişəm ki, input, yəni məlumat axını beyinə yalnız iki vasitə ilə olur: dinləmə və oxumaqla. Output dediyimizsə, məhsulun istehsalı isə, yəni dediyimiz danışmaq və yazısa, bu yalnızsa inputdan sonra, ə, yəni ki, mümkündür din dostlar e, Kraush'un dediği bir başqa bir mövzu var comprehensible input comprehensible başa düşülən deməkdir. Yəni sənə kifayət qədər başa düşürən listening daxil olmalıdır ki, beyninə ondan sonra danışa biləsən. Əks halda bu tamamilə absurd bir fikirdir ki, dinlə bir nöqtədən sonra başa düşəcəksən. Belə bir şey baş verməyəcək, dostlar. Bunu nə ilə səhv salırlar? Bunu nə ilə səhv salırlar? Ki deyirlər uşaqlara baxın, ilk baxdıqda heç nə başa düşmür amma sonradan başa düşür danışır. Xeyr, uşaqlarda proses bir qədər fərqli baş verir. Uşaqlarda dediyimiz sözə reaksiya vermirlər. Biz uşaqlara sözü deyərkən, həmçinin onu əlimizlə, əlqol hərəkətləri ilə göstəririk. Və bu şəkil yaddaşı deyirlər. Yəni uşaq hərəkətə baxır və hərəkətin yanında deyilən sözlə assosiasiya quraraq beynində onu rekord edir. Amma biz böylər artıq dinləmə edərkən, hamsında şəkil yoxdur ki, hamsında video yoxdur ki, bərisim o qədər də vaxtımız yoxdur ki, uşaqlar qədər, yəni səbrini də öyrələyək. Ona görə də dostlar, üç tək şəkildə. Nə tekstdə dinləyəcəksinizsə, öncə onun saytında baxın, tərcümə edin, mənasını çıxardın. Sonra bir müddət, hətta dinləyərək oxuyun eyni zamanda, o vaxta qədər ki, siz artıq o testi ayrıca dinləyəndə, yəni əziyyət çəkmədən başa düşəcəksiniz və növbəti mərhələ isə danışılacaq. İkinci sual sözlərin öyrənməsi barədə. Bilirsiniz dostlar, çoxlu ənənəvi üsullarla artıq ingilis dilini öyrənmisiniz. Söz əzbərləmisiniz, minlərlə sözləri əzbərləmisiniz. Adətən bilirsiniz bizə məktəblərdən qalan bir xüsusi texnika var idi. Dəftər götürərdiq, üç sətir bölürdük. Solunda ingiliscə yazırdıq, ortasında transkripti, yəni deyiliş qaydasını, sağında isə Azərbaycan dilindən tərcüməsini və başlırdıq əzbərləməyə. Dərslərdə də müəllim ta ki kitab bu gəlmək, gəl, getmək, qo kimi bu şəkildə bizi sözlər soruşur da amma bu təbii ki yararsızdır. Yararsız olduqda bariz nümunəsi baxın bu günlərdə insanlar nə qədər deyir ki 3-5 min söz bilirəm amma danışa bilmirəm. Çünki danışarkən, yəni cümlə qurulması yalnız sözlərin elə ard-arda qoyulmasından asılı deyil ki, düzdürmü? Buna görə də dostlar, sözlər öyrənərkən mənim sizə məsləhətim onu kontekst daxilində öyrənməkdir. Yəni cümlə içərisində öyrənməkdir. Cümlə çərçivəsində öyrənəndə sən artıq nəyin ki söz, həmçinin o cümlənin yaratdığı məna, təəssürat yaddında qalır. Aydın məsə, növbəti dəfə artıq sən söz yaddaşıva gələndə onunla bərabər cümləni də xatırlayırsan. Və bunun digər effektiv cəhətləri ibarəti həmçinin orada qrammatika da öyrənirsən. Məsələn deyəndə ki, "John hates ice cream", düzdümü? John ə Johnun takçı dondurmadan zəhləsi gedir, nifrət edir. Burada s şəkilçisi var. Sən hətta qrammatika öyrənəndə bilirsən, həmişə hate olaraq öyrədiblər. Sonradan isə sənə deyiblər ki, üçüncü şəxs olanda bura e, s əlavə edəcəksən, falan filan, uzunlama. Sən bu da cümlədə o qədər can hates, nə bilim, tak Orkhan likes. Bu üçüncü şəxsi s-ini artıq təbii şəkildə başa düşdüyünə görə bir nöqtədən sonra artıq dəlişində də, da, danışığında da rahatlıqla tətbiq edə biləcəksən, ustalar.